Ukraynada pravoslav xristianlar Vadakhreshcha və ya xaç suyuna salınma bayramını qeyd edir. Rəvayətə görə eramızın 30-cu ilində İsa Məsih Yoan Predteçə tərəfindən Yordan çayında xaç suyuna salınıb. Kiyev knyazlığı 988-ci ildə xristianlığı dövlət dini kimi qəbul etdikdən sonra Vadakhreshcha bayramı Ukraynada hər il qeyd olunur. Yordan çayında yanvar ayında belə suya girmək asandırsa, Ukraynada adətən bu ayda bütün çay və göllər buz bağlayır və çayda çimmək üçün insanlar şaxtalı havada buzlu suya girməli olurlar. Havanın hərarətinin mənfi 17 dərəcə olmasına baxmayaraq, gördüyünüz kimi çimənlərin sayı çoxdur. Bəziləri onları ekstremal adlandırırlar. Onlar isə özlərini dini etiqadı güclü insanlar kimi təqdim edirlər və bildirirlər ki, Allaha inamın güclüdürsə, heç bir xəstəlik sənə yaxın düşməz. Qışın ən şaxtalı günləri də adətən Vadakhreshcha bayramına təsadüf edir. Hava soyuq olsa da su ilıqdır. Yalancı, su soyuqdur. Eybi yox, o birinci dəfədir çimir. Çox soyuqdur. Ukraynada bunu Xrişinskiye Morozi, yəni xaç şaxtaları adlandırırlar. Lakin hava şəraitindən asılı olmayaraq, İnsanlar çinməyə davam edir və inanırlar ki, bu üsulla günahlarını yumuş olurlar. Mənim üçün xaç suyuna salınma həm cismi, həm ruhi enerjimin güclənməsi deməkdir. Mən hamıya məsləhət görürəm ki, bunu etsin. İnkişaf etmək üçün, sağlamlığını və inamını möhkəmləndirmək üçün soyuq suya girsin. İlk növbədə fantastik hisslər keçirirəm. İkincisi, bu sağlamlıqdır. Və əlbəttə ki, bu bizim inancımızdır. Mənim 37 yaşım var, bir dəfə də olsun xəstələnməmişəm. Hamımızın günahları var. Əgər heç nə etməsək, heç nə deməsək, belə fikirlərimizdə günah işlədirik. Burada çiməndə isə günahlarımız yuyulur, həyatı yeni səhifədən başlamağa imkan verir. Düzdür, biz yenidən günah işlətməyə başlayacağıq. Amma ebi yox, gələn il yenə çimərik və hər şey yaxşı olar. Çimənlər arasında ateist ekstremallara da rast gəlmək olur. Əlim ayağımı hiss etmirəm, amma buna baxmayaraq çox əla hisslərdir. Bunu heç bir dini motivlərə görə etmirəm. Bu sadəcə ekstremal və əladır. Ümumiyyətlə, Vadakhreshcha bayramı Ukraynalılar tərəfindən çox sevilir. İnsanlar ailəliklə, qocalı, cavanlı, az yaşlı, uşaqlı çayların sahilinə gələrək bayramı qeyd edir. Ukrayna telekanallarının aparıcıları isə canlı efirdə buzlu suya girir. Necə deyərlər, əsas ilk addımdır. Mən də ilk addımımı atacam. Su çox soyuqdur. Vadakhreshcha Kiyevin dünya şöhrətli meri Vitali Kliçkonun da ən sevimli bayramlarından biridir. Havanın hərarəti mənfi 19, suyun hərarəti müsbət 3-dür. Hazırlıqsız suya baş vurmasanız yaxşıdır. Vadakhreshcha bayramınız mübarək. Vitali Kliçkoya qoşulub, ekranda gördüyünüzü hazırlıqsız təkrar etməməyə məsləhət görürəm. Sağlam olun. Fuad Əliyev, Yaşa Deminov, Real TV, Ukrayna Bürosu.